Gürcistanın Azərbaycana turizmle bağlı marağı getdikcə artır. Bu işdə təbliğatın rolu böyükdür. Belə ki, Azərbaycan Turizm Bürosunun qonşu ölkədə 2 ildən çoxdur fəaliyyət göstərən turizm sərgi mərkəzi layihələri ilə diqqət çəkir. Ətraflı Gürcistan təmsilçimiz Şahismal Şəmmədoğlunun video materialında. Azərbaycan Travel Showroom Azərbaycan Turizm Bürosunun bu sərgi mərkəzi Tbilisinin mərkəzində, xarici turistlərin ən çox gəzdiyi Rustaveli prospektində yerləşir. ...2019-cu ilin oktyabrında açılan mərkəzin fəaliyyət dövrünün böyük hissəsi koronavirus pandemiyasına təsadüf etsə də, o ölkəmizin turizm potensialının təşviqini bir gün olsa belə dayandırmayıb. Turizm sərgisinin mahiyyəti və ideyaları Azərbaycanın dünyanın ən gözəl ölkələrindən biri olduğunu tanıtmaqdır. Azərbaycan çox zəngin mədəniyyətə, tarixə sahibdir. Biz turistlərə bu haqda məlumatları müxtəlif broşürlər, video çarxlar vasitəsilə veririk. Həmçinin Azərbaycana səyahət etmək istəyənlərə ölkəyə giriş üçün lazım olacaq sənədlər siyahısını təqdim edirik. Bura gələ bilməyən müştərilər üçün isə xüsusi onlayn platformamız var. Müşahidələr göstərir ki, Gürcistana səyahət edən turistlərin mütləq əksəriyyəti Azərbaycanı da gəzmək, görmək istəyir. Mən bir il bundan əvvəl Azərbaycan Travel Showroom vasitəsilə Azərbaycana səyahət etmişəm. Bu çox möhtəşəm bir tur idi. Azərbaycanın Quba, Bakı şəhərlərində və bir çox maraqlı yerlərində oldum. Düşünürəm ki, Azərbaycan turistlər üçün, səyahət üçün çox maraqlı ölkədir. Azərbaycan mədəniyyəti çox zəngindir, mətbəxi də çox dadlıdır. Turistlərin Azərbaycana marağının artmasının bir səbəbi də Qarabağın işğaldan azad olunmasıdır. Turizm sərgi mərkəzinə olunan müraciətlər bunu göstərir. Turistlər Qarabağı, Şuşanı çox görmək istəyirlər. Orada olan vəziyyətlə maraqlanırlar. Qarabağa turların təşkili və nə vaxt başlayacağı ilə bağlı çoxlu suallar alırıq. Biz turistlərə bu səyahəti asanlaşdırmaq üçün əlimizdən gələni edəcəyik. Son vaxtda turistlərin sayında artım var. Əksəriyyəti Qarabağ və Şuşa haqqında suallar ünvanlayır bizə. Təbii ki, bildiyiniz kimi hal-hazırda Şuşada yenidən qurma işləri devam edir və biz onlara Şuşa haqqında da məlumat veririk. Azərbaycan Travel Showroom hazırda əsas fəaliyyətini Azərbaycan və Gürcistan arasında kombinə edilmiş turların təşviqinə yönəldib. Azərbaycan həmin turları bu il Gürcistanla birgə təşviq edəcək. Gələn ildən isə test rejimində tətbiqinə başlayacaq. Şah İsmail Şəmmədoğlu, Vüqar Əliyev, Məhməd Bağır Eyvasov, Azərbaycan Televiziyasının Gürcistan Bürosu, Tbilisi.